Dəyərli həmvətənlər, salam, hər vaxtınız xeyir olsun. Canlı verilişlə sizinləyik. Keçən cümə axşamı, yəni ola bilmədim, ona görə də təşəkkür edirəm İnsaf Əli bəydən ki, zəhmət çəkdilər və həmin gün veriliş apardılar. Bu axşam ən aktual mövzularla bağlı sizinlə birlikdə olacağıq, söhbətimiz olacaq və öncə də mən istərdim ki, reklamlar haqqında keçən dəfə də elan elədik. Günas TV-yə reklam. Günas TV artıq bundan sonra qərara gəlib ki, bir sıra məhdudiyyətləri aradan qaldırmaq üçün və proqramların keyfiyyətini daha da yüksəltmək üçün reklamlar qəbul eləsin. Ona görə də eləyə bilərlər həmvətənlər. Fərqi yoxdur. Yəni, Amerikada olsun, Kanadada da olsun, Avropaya və yaxud Güney Azərbaycanda, hər yerdə, dünyanın arasında olur olsun hesab edirlər ki, Günas TV üçün yəni göndərdikləri reklam səmərəli ola bilər. Ona görə də biz məmnuniyyətlə onların reklamlarını Günas TV vasitəsilə yaymağa hazırıq. Təbii ki, münasib bir qiymətlə bu həyata keçiriləcək. Bunu biz dəfələrlə bəlkə növbəti verilişlərdə də qeyd edəcəyik ki, bu məsələ yəni yetərincə bilgiləri yayılsın ta, reklam vermək istəyənlər bizimlə əlaqə saxlasınlar. Günas TV-nin həm telefonlarına, həm də e-mailinə yaza bilərsiniz, əgər reklam vermək fikriniz olsa. Müxtəlif yəni reklamlar, sağlam reklamlar, o cümlədən ticari, yəni biznes və ticarətlə məşğul olan reklamlar. Hətta bəzən yəni tədbirlər ki, keçirilir, tədbirlərin reklamları üçün də münasib bir qiymətlə biz eləyə bilərik ki, bu bilgiləri reklam vasitəsilə tərəfdarlara, tamaşaçılara yəni çatdıra bilək. Gündəmdə olan bugünkü gündəmdə bir neçə mövzumuz var. O cümlədən traktor. Traktor ki, bilirsiniz ki, növbəti lig, yəni qısa bir zamandan sonra başlayacaq və neçə müddət idi ki, traktor timinin başqa tərəfindən baş məşqçisi təyin edilməmişdi, yəni səhər mürəbbisi yox idi. Nəhayət ki, bugün mətbuat vasitəsilə biz də xəbər tutduq ki, xətibi sərmürəbbi, yəni seçilib Rəsul Xətibi ki, bir müddət Qustəriş Fulad, Təbrizin Qustəriş Fulad timində sərmürəbbi idi və uğurlu, yəni bir tim eləyə bildi ki, təşkil versin. Hətta gözəl, yəni təcrübəyə əsasən nəticələr də əldə elədilər, yaxşı oyunçular, yerli oyunçulardan ibarət gözəl bir tim bağlamışdı. Və nəhayət ki, uzun zaman çəkişmələrdən sonra və digər xarici mürəbbilərlə söhbətlərdən sonra yəqin ki, qərara gəliblər ki, Rəsul Xətibini daha çox yəni, bu timə münasib yəni, biliblər. Rəsul Xətibi başqa tərəfindən traktorun sərmürəbbisi elan edildikdən həmən sonra fikirlər, nəzəriyyələr yəni, yazılmağa başladı. Müxtəlif haqqında bilgilər verdilər, bəziləri yazır ki, onun iki qardaşı şəhid olub, ona görə o puandan istifadə edir. Bəziləri yazır ki, o hələ tezdir, gənc idi, traktor üçün münasib bir sərmürəbbi ola bilməz. Elələr var, yəni təhlil edirlər, hesab edirlər ki, çünki Qustəriş Fulatda yaxşı nəticə alıb məhz, yəni traktor timində də eləyə bilər, başarılı olsun. Fikirlər müxtəlifdir, yəni Rəsul Xətibi haqqında. Nəzərə alaq ki, yəni bir qədər yəni gec oldu, sadəcə bilgi yəni gec yayıldı. Ona görə də biz Rəsul Xətibi haqqında lazımı bilgiləri toplama şansı, imkanı olmadı. Amma hər halda təcrübəyə əsasən və keçmişdə əldə etdiyimiz bilgilərə görə Rəsul Xətibi İranın tim millisində də oyun oynayıb, xarici timlərdə də oyun oynayıb. Yəni İranın güclü timlərində də Tehran timlərində də, İstiqlal, Persepolis timlərində də təcrübə qazanıb. Traktorda da, eyni zamanda Qustəriş Fulatda da bir çox timlərdə yəni oynayıb təcrübəli bir oyunçudur. Həm də oyun müddətində Rəsul Xətibi başarılı imzalar atıb. Ona görə də biz Rəsul Xətibini heç tanımırıq. Təbii ki, nə əlaqəmiz var, nə bilgimiz var, nə görürük. Sadəcə mətbuatdan və eləcə də televizyon vasitəsilə onun oyununu yəni seyr etmişik. Bunu nəzərə alaraq bildirmək istərdik ki, Rəsul Xətibi nəzərə alsaq ki, yəni həm yerlidir, bumidir, təəssübü var öz Azərbaycana, öz timinə.
İndi bəzilər düzdür, giləylənir ki, Rəsul Xətibi dünənə qədər elan edirdi ki, məndən heç müzakirələr aparılmayıb. Amma qərar deyir, yəni hər kəs öz şəxsi fikirlərini, bilgilərini mütləq gəlsin, kimlərinəsə paylaşsın. Bunu da bizim tərəfdarlar nəzərə almalıdırlar. Bəlkə də o zaman, yəni liqanın gedişatında Qustariş Fuladı buraxdı. Bəlkə elə plan var imiş ki, gəlsin Tonoli, Vieira getsin, sonra yerinə bu gəlsin. Biz bilmirik. Yəni, bütün hər şey imkanı var. Amma fakt budur ki, hər halda bu başqa tərəfindən sərmürəbbi elan edilib, təyin olunub və dəstək vermək lazımdır. O dostlar ki, o soydaşlar ki, onun haqqında bəzi bilgilər yayılırlar, yanılırlar, yanlış fikirlərdir. Yəni, mənim düşüncəmə görə, hər halda futbolla bağlı uzun zamandır mənim özümdə şəxsən böyük təcrübəm var. Ona görə mən bunları bildirmək istərdim ki, Rəsul Xətibiyə bu anlamda dəstək vermək lazımdır ki, qərar deyil, ömrümüzün axırına qədər və yaxud traktor timi var olana qədər mütləq Toni Oliveira sərmürəbbi olsun və yaxud hər hansı bir xarici mürəbbilər gəlsin, sərmürəbbilər gəlsin. Yəni, bəlkə də yetər. Yəni, yerli sərmürəbbilərdən də istifadə etmək ki, lazım. Yəni, nədən Rəsul Xətibi başqalarından, mənə görə, mənim şəxsən düşüncəmə görə, həm fikir baxımından, həm oyuncu baxımından, həm də şəxsiyyət baxımından, məsələn, gələn oyundan çox-çox şəxsiyyətlidir, çox-çox üstündür. Ona görə, təcrübə ilə bağlı haqlısınız. Yəni, ola bilsin ki, az təcrübəsi ola bilər, amma qoyun təcrübə toplansın. Onsuz da traktor timini qoymurlar, yəni inkişaf eləsin, qoymurlar qabağa geçsin dəfələrlə, hakimlər tərəfindən, məmurlar tərəfindən, əzillər, əzişdirirlər, qarşısını alırlar, min cür, yəni daş dığırradırlar, ta mani olsunlar ki, traktor uğur qazanmasın. Rəsul Xətibi də, yəni bir sınaqdan keçə bilər, yəni timin başında dursun, sərmürəbbilik eləsin, bəlkə də uğur qazanacaq. Əgər mən əminəm ki, tərəfdarlar dəstək versələr Rəsul Xətibiyə, mütləq traktor, yəni uğur qazana bilər. Təbii, bu problemsiz olmayacaq, çünki ola bilsin ki, oyuncularla Xətib arasında bir problemlər də yarana bilər. İranda bu dəvdir, bilirsiniz ki, hər kəs yəni, şəxsi məsələ də rol oynayır timlərdə. Filan oyuncu filan sərmürəbbidən xoşu gəlmir, filan sərmürəbbinin filan oyuncudan xoşu gəlmir. Bunlar təsir göstərir. Çox təəssüflə, yəni belədir. İranın durumudur, İranın vəziyyətidir. Eynir, yəni rejimin, dövlətin quruluş kimi çalışır sistem və timlərə də bu cür təsirini göstərir. Çünki timlər pastarlar tərəfindən idarə olunur. Yəni bunu qəbul etmək lazımdır. Yəni bunu bir etiraf etmək lazımdır ki, mövcud vəziyyət durum budur. Ona görə də Rəsul Xətibinin traktor timində olması çox müsbət puanları var, dedim. Birinci budur ki, təəssüblüdür öz ölkəsinə, yəni Azərbaycana. İkincisi, Təbrizlidir, Azərbaycanlıdır, Güneylidir. Üçüncisi, o həməşə üstünlüyü verir, yerli oyunçulara daha çox üstünlük verir. Yəni, bütün bunların hamısı eləyə bilər, cəmləşsin və yaxşı bir tim təşkil versin. Amma əgər, yəni, həman Rəsul Xətibi idi ki, biz tanıyırıq. Ola bilsin ki, sərdarlar tərəfindən yəni əmirlər verilə bilər, məhdudiyyətlər qoyula bilər, şərait fərq eləyə bilər. Bu ayrı bir bəhsidir. Bunun bəhsini biz etmək istəmirik, bilmirik, gedişat göstərəcək. Və eyni zamanda Rəsul Xətibi hala ki, sərmürəbbidir, bilməlidir ki, hansı timdə məsuliyyət daşıyır. O bilməlidir ki, tərəfdarların istəyi nədən ibarətdir. Əgər bunları diqqətə alsa, nəzərə alsa, əminik ki, yəni uğur qazanacaq. Əks təqdirdə, məsələn, tərəfdarlara qarşı çıxışlar eləsə, Azərbaycan milli məsələsi ilə bağlı ona kəc baxsa və bir çox yəni, məsələlər var, bunlar riayət etməsə, qısa bir zamanda həmin tərəfdarlar, o 100 min insanlar stadionda istefasını tələb edəcək və biabırçı bir vəziyyətdə də timi tərk etmək məcburiyyətində olacaq. Çünki bugünə qədər özünün öz şəxsiyyətini hər halda qoruyub, saxlayıb. Rəsul Xətibi təkcə bunu bilməlidir ki, futbolla paralel, yəni birgə olaraq Azərbaycan milli məsələsi traktor tərəfdarlarının istəyidir. Əgər bunlar riayət eləsə, əgər oradakı pastarların, sərdarların
o fenlərinə uymasa, mən əminəm ki, yenə də deyirəm, uğur qazanacaq. Buna heç kimin şübhəsi olmasın və heç də qərar deyil, Rəsul Xətibi gəlsin, traktoru qəhrəman eləsin. Söhbət traktorun qəhrəmanlığından da getmir. Söhbət yaxşı bir tim gələcək üçün də olmuş olsa bağlamaq, yaxşı bir tim, yəni sağlam bir tim qurmaq, bu özü çox önəmli bir məsələdir. Ümid edirik ki, başqa da əllərini açıq qoysun, şərait yaratsın, imkan qoysun ki, yaxşı oyunçular cəlb eləsin, qısa bir zamanda traktor eləyə bilsin ki, növbəti liqada rəqabət üçün səhnəyə gəlsin və tərəftarları da sevindirsin. Bu, hər təkdəkimizin arzusudur. Biz hər halda gedişatına bağlı, biz gələcəkdə də yəqin ki, bu vaxtda da ətraflı söhbət edəcək. Növbəti toxunmaq istədiyim məsələ son günlərdə internet şəbəkələrində yayılmış kürdlərin Urmiyadakı təzahüratıdır, mitingidir. Dostlar, diqqətə almalıdırlar, bu məsələlər çox önəmli məsələlərdir. Yəni, bilgilər ki, yayılır, bilgilər ki, paylaşılır, mütləq diqqət etmək lazımdır. Son zamanlarda, son günlərdə İttilaat İdarəsi Azərbaycan Milli Hərəkatını bəzi işlərini hətta los eləmək üçün, gözdən salmaq üçün bir çox yəni, yollara əl atır. O yollardan biri də eləmam kürt məsələsidir, kürt faktorudur. Çünki bilirsiniz ki, milli faallar bir neçə müddət öncə çalışırdılar ki, bunlar Urmugölü ilə bağlı bir böyük bir miting, təzahürat düzənləsinlər, təşkil versinlər və izdihamlı bir təzahürat. Bu məsələni los eləmək üçün, bu məsələni kiçiltmək üçün, bu məsələni gözdən salmaq üçün tez, yəni ittilatın o qüvvələri işə düşdülər. Urmu Universitetində Kürt dərnəklərini ki, hərasətin nəzarəti altında fəaliyyət göstərir, onları fəal elədilər ki, kürtlər, yəni kürd olanda o mütləq o deyil ki, yəni kürtlərin elə hamısı komilədir, hamısı milliyyətçidir, hamısı kürtlərin, nə bilim, digər yəni mənsub olan bu təşkilatlar ki, var onlarla həmkardır, filandır. Belə deyir, onların da ittilatı var, onların da pasları var, onların da bəsiciləri var, onların da mozduru var, az da deyil və sayılar da çoxdular. Ona görə də həman bu Urmu Universitetində fəaliyyət göstərən Kürt yəni dərnəyi hərasət tərəfindən ki, ittilat idarə edir. Bunları yəni gətirdilər, bunlar tərəfindən bir eləmiyə verdilər güya. Urmu gölünün qurumasını qarşısını almaq üçün kürtlərdən ibarət gənclər, tələbələr və digər qeşirlər ki, Urmiyada yaşayırlar, bir miting təşkil verəcəklər və təəssüflər olsun ki, bu məsələndə onlardan daha çox bizimkilər, yəni Azərbaycan milli faalları reklam eləməyə başladılar bilmədən. O mənada reklam yox ki, yəni bunlar gəlin kürtlər miting keçirir filan yox. Yəni bunlar qarşı çıxmaq üçün, onlara qarşı çıxmaq üçün. Onların əleyhinə, yəni bunlar başladılar ki, yəni təbliğat, ziddi təbliğat bəzən əks təbliğatı göstərir və ona görə də çoxlu, yəni həmin o kürdlərin Urmiyadakı mitingi ilə bağlı təbliğatlarını kifayət qədər bizim bilmədən soydaşlarımız reklam etdilər. Bunlara diqqət etmək lazımdır. Yəni hər bəyaniyyə ki, yayılır, mütləq yəni onun mənbəyi ilə o həqiqi şəxslər deyil, bəzən dedim, 100-100 yəni ittilaat məmurları fəaliyyət göstərirlər Azərbaycan milli məsələsi ilə bağlı. Ona görə də biz çox diqqətli olmalıyıq. Və yeri gəlmişkən, hətta belə kürdlər, orada yaşayan kürdlər, 100 nəfər, 10 nəfər, 1000 nəfər, 10 min nəfər, hər nə qədər istəsələr Urmu gölünün quruması ilə bağlı belə çağırış edələr və o gölün qurmasına qarşı bir miting keçirələr və buna da etmaniyyətçilik törətmək lazımdır. Qoyun keçirsinlər, əgər belə bir iş görmək xoş niyyətlidirsə, məram düzgündürsə, qoyun keçirsinlər. Əgər biz özümüz keçirmiriksə, biz özümüz bunu bugünə qədər bacarmırıqsa və bacarmışıq, mən demirəm, amma təəssüflər olsun ki, az olmuşuq və az olanları da həman çoxunluq təşkil verən məmurlar tərəfindən əzilmişik. Ona görə də əgər indi biz özümüz 10 ildir Urmu gölü quruyur, 10 ildir bu göl yəni quruma vəziyyətindədir. Şərait belə bir durumdadır ki, yəni mütləq günü sabah hərəkətə keçmək lazım
və bu kütləvi bir şəkildə etirazlara başlamaq lazım. Bunu biz etmiriksə, kürdlər etmək istəyirsə, dəyməyin, qoy eləsinlər, qoy etsinlər. Bunun, yəni dedim, əgər Urmu gölü ilə bağlıdırsa, heç bir ziyanı yoxdur. Buna görə nə qısqancılıq lazımdır, buna görə nə ayrı bir məsələ lazımdır. Yeri gələrsə, zamanı çatarsa, təbii ki, onlar 10 min nəfərdən çıxar, biz 1 milyon nəfərdən çıxarıq. Yəni, bu şübhəsiz, bu belədir. Onun üçün bu məsələ, təbii ki, onlar da bunu keçirən də döyür, onlarda o qüdrət də yoxdur, o cürət də yoxdur, onlarda o say da yoxdur, onlarda heç belə bir tavan da yoxdur, belə bir istək də yoxdur. Çünki o, oranın sahibi var, oranın sahibi Azərbaycandır, oranın sahibi Azərbaycandan ibarət, Azərbaycanlılar ibarət, yəni Türk gəncliyidir. Əgər qərar olsa bir məsələ baş verə Urmiyada, Türklər tərəfindən olacaq, bu kürdlər tərəfindən olmayacaq, bu labüddür, bu təbiidir, yəni buna kimisə şübhəsi olmasın. Sadəcə mənim bunu açıqlama gətirməkdə məqsədim bundan ibarətdir ki, bu məsələyə bağlı biz daha diqqətli olmalıyıq. Çünki bilgilərdə göstərildi ki, məmurlar da töküblər güya xiyabanlara, küçələrə filana, sonra bəlli oldu ki, İttilaat İdarəsi bunu həmahəng eləyib kürdlərlə, ki, Laricaninin, yəni birinci mavinin Urmiya həman gündə və həman saatda gəlməsi və onu qorumaq üçün ora tökülən, ora gələn məmurlar sırf bununla bağlıymış. Oradakı kürdlərin təzahüratı və s. filanla bağlı deyil. Yəni, bunlar bu qədər şişirtməyə də ehtiyac yoxdur. Ona görə də biz bir daha milli fəallarımızın, bütün şəbəkələrdə fəaliyyət göstərən milli fəallarımızın diqqətinə çatdırırıq ki, diqqətli olsunlar və mütləq elə belə, yəni hər bir yayılan, yazılan reklamları təkrar reklam etməsinlər. Yəni bu, kürdlərin yəni, reklamı kimi alındı bu qədər fəaliyyət. Facebook, nə bilim, digər Twitter ayrı-ayrı şəbəkələrdə ki, geniş bir şəkildə bu hər səhifəyə hara baxırsan ki, bunu görmək yəni, mümkün idi. Mən... Bir məktub oxumaq istəyirəm əziz həmvətənlərimiz üçün. Bu məktub fars dilindədir. İranın Xarici İşlər Nazirliyi Cavad Zərifə yazılan bir məktubdur. Dedim, mən çalışıram aktual məsələlərə toxunaq. Yəni, bugün gündəmimizdə, günümüzdə nə varsa, mühüm məsələ nə varsa ona toxunaq. Və bunu mən olduğu kimi bu məktubu oxumaq istərdim. Əgər hər halda biraz bundan öncə, yəni bu məktubla çap eləyə bildik, hər hansı bir... oxunuşda problem yaranarsa, bu başda mən üzr istəyirəm. Amma mən özüm bir dəfə bunu oxudum. Maraqlı bir detallar var burada. Dəyər bunu oxumağına, elə orijinal oxumağına, yəni fars dilində oxumağına. Ona görə də mən istərdim ki, bunu sizə təqdim eləyim ki, bir xanımdır, 26 yaşı var bu xanımın və bu xanım bəlli deyil. Yəni, türkdür, farsdır, ərəbdir, bəlusdur, kürddür. Kimliyi bəllidir, çünki anonim adla yazıb. Özü də əvvəlcədən elan eləyib, birbaşa Cavad Zərifə yəni bunu yazıb İranın Xarici İşlər Nazirliyinə ki, yazır ki, bağışlayın ki, mən özümü təqdim etmək istəmirəm. Çünki istəmirəm bu məktuba görə mənə rəhm eləsinlər və beləliklə yazır ki, ümidvarəm namı mən o Kamil Bexunid. Eyni o olduğu kimi mən yazıram, oxuyuram, yazdığı kimi oxuyuram. Yazır, mən mütəəhiləm, ses salək əqd kərdəm, amma bir xatır müşkilatı mali, nə mütəvani məruzi konim. Şohərəm danışçı doktorast, kar peydana mi konim, bi puli, bi kari, dəmar rüzgar mara dərə vurdu. Pədərəm ye bazınşəsli əs və pəsi xərid cəhiziyə bərnəmi yayad. Mən əxirən karşınasiyə ərşəd nöbəti rüzanı qəbul şədəm, yəki əz danışqahı Aliyyə Tehran, yəki əz behtərin rəştihə, həftəyi sə rüz miyam Tehran. Şayət bavərtun nəşi. Amma mən əz pəsi kirayı otobus bə Tehran bərnəmiyəm. Mən nə mitunəm həftəyi 40,000 tuman bəray qəza və kirayı və qeyri həzinə kunəm. Şohərəm təvanı himayətim mən o nədari və əz pədərəm həm nə mitunəm pul bəgirəm. Vam danışçı həm ki, bəcayi nə mirəsi və hənuz nədadən. Barha bir insiraf əz təhsil fəkir kərdəm. Amma boğz gəlumu migirə. Çün mən... Bəray qəbulu xeyli zəhmət keçidəm. Nəmidunəm şuma bətçi darin yanə, nəmidunəm xoddun və bətçi hatun çətor dərs xundin, amma həmə imkanatı xoddunu bezarid kənar və dərs xandan ətə bətlərin şərait təsavvur konid. Modan feşin mikonəm inay ki, mirən danışqahı beynəl-müləl çəqədr pul darən. Çətori mən nəmidunəm həftəyə 40,000 tomən pul bedəm bəray dərs və ona
درس اونا دیگه دارم افسرده میشم. همین برنامه رو برای جهیزیه هم دارم. همیشه عقد کردن برای دخترها یعنی مهمونی، گردش، خوشی، خرج کردن و مسافرت. منم نو عروسم اما از این زندگی فقط یه چیز به هم رسید، اونم حسرت. من نمیخوام به هم بجین، متاسفم. من خودم معرفی نکردم چون ترحمی کسی رو نمیخوام. من فقط حقم میخوام. من ایرانیم. چرا تو مملکت خودم جایی که کل طایفیم به خاطر شهیدش و جانباز دادن رفاه ندارم؟ چرا بیکارم؟ چرا تغذیه خوب ندارم؟ چرا بی پولم؟ چرا با این معدل و این رزومه با هم مثل یه توفاله برخورد میشه؟ این انرژی هسته‌ای کو؟ کجاست؟ چیش به من رسیده؟ من تو انرژی اتمی استخدام میکنن یا شوهر استعداد درخشانمو؟ قبضامون که مدام گرونتر، زیادتر میشه. تابستونا که برگ مدام گهته. پس کو تامین انرژی؟ حتی اگه واسه آینده کشور خودم، کشورم خوبه، چرا ما باید قربانی بشیم؟ چرا آبادی های نسل بد رو خاکستر ما باشه؟ مگه ما چه گناهی کردیم؟ چرا مملکت من راحت از دزدی 3000 میلیارد تومانی میگذره ولی 24 ساعت بنده به 2 ریال یارانه مردم، یارانی که بودنش برای آدمای مثل من معنی حفظ آبرو رو داره. تو این وضع جرونی من به چه زبون بگم آقا جان من انرژی هستی رو به قیمت جونی و زندگیم نمیخوام. من فقط یه بار زندگی میکنم، میخوام شاد باشم، دیگه بس قصه خوردن. من این حق مسلم رو میفروشم، یکی بیاد بخره، در عوض کار میخوام، پول و یه خونه نقلی یا با یه جهیزیه ساده یا دفترچه بیمه. نمیدونید این آخری شده رویای من. من نمیدونم مشکل کمر شما چیه ولی درد شما را خوب میفهمم. درد از کمر شروع میشه تا مچ پا میاد. انگار یه رشته داغ تو پای آدم چه چشیده میشه. من نمیتونستم برم دکتر اما علائم و دردمو تو اینترنت سرچ کردم و فهمیدم چه بیماری دارم. نمیشه استاد، نمیشه نشست، نمیشه خوابید. من اینجا به درد تسلیم میشم. من میمیرم از درد اما نمیتونم برم دکتر، نمیتونم امارای بگیرم چون بیمه ندارم، چون پول ندارم. هزینه های درمان سرسام آوره. سلامتی شده به قیمت خون آدم. خوش به حال شما که برای دردتون طبیب دارید. البته هر علاجی که دارید حلال و خوشتون. خدا به روزیتون برکت بده انشاءالله که حالتونم خوب بشه. من از ترس اینکه شوهر و پدرم شرمنده نشن به کسی نمیگم چقدر درد میکشم. میبینید فرق من و شما همینه. زندگی من به یه تارمو بنده ولی شما مسئولین زندگی آروم و قشنگتون رو به استرس ادامه میدین. واسه همین که شما با خیال راحت خبر از مذاکرات بعدی میدی و من از اشت و چشام حلقه میزنه که ای خدا پس چی تموم میشه. همه اینا رو گفتم که بدونید کسایی مثل من هستن که فقط زنده هن اما بارها و بارها آرزوی مرگ میکنن. کارید کنید که تحریم ها تموم بشه. یه کارید کنید ارزونی بشه. کرای خونه کم بشه. مواد غذایی ارزون بشه. بازار کار رونق پیدا کنه. دارو و درمان به قیمت خون آدم نباشه. امنیت و رفاه داشته باشیم. کاری کنید که من بچه درس خون، من چطور زندگی هم فقط تلاش کردم، صبر کردم، پامو کز نذاشتم به خاطر فشار اقتصادی تو این سن سال، این همه مریضی عصبی نداشتم، فکر مدام پی انصراف از تحصیل نباشه. یه کاری کنید جوانا راحت ازدواج کنن، اینطوری فساد کم میشه، فقط یکم سریعتر. میترسم آخرش به عمر ما گد نده. طور خدا دیگه بس تحریم. بو بیر خانم دور، 26 یاشنده بیر خانم. Gördüyünüz bu şəkil ki, İranın Xarici İşlər Naziri Cavad Zərifə yazdığı bir məktubdur. Bu məktub, hər halda bu məktubda mətnində çox məsələlər var. Bu məktubda hər bir şeyi açıqlayıb. Bir danışçıdır, bir tələbədir. Həyatından yazır, evlənmək istəyir. Nişanlısı var. Dədəsinin, ailəsinin imkanı yoxdur. Cehiz ala, ailə qurarar. Danışçıdır və pulu yox, imkanı yox, hətta otobus puluna belə möhtac, danışqaha gedə gəlsin. Və bu xanım əsas bu məktubu yazmaqdan hədəfi, məqsədi budur ki, mənə enerji həstəyi lazım deyil. Yəni, atom enerjisi ki, bunlar peşindədir və 100 milyardlarla pul xərc elədilər və hazırda da geri oturdular, təslim oldular.
məhv elədilər o məmləkətin, ölkənin o Beytulmalın pulunu ki, 30-35 ildir yəni məhv edirlər və bu gün də davam etməkdədir bu şübhəsiz. Amma bu xanım yazır ki, mən istəmirəm, o bəhəsteyni istəmirəm, təhrimləri qaldır cənab-ı Zərif. Zərifin hətta o yadınızda qalsa, yəqin ki, bir bel ağrısı var idi, işarə edir o bel ağrısına ki, bilirəm nə çəkirsiniz. Yəqin ki, sizin təbibiniz var, sizin həkiminiz var, sizin pulunuz var, sizin dərmanınız var. Və ona da heç də, yəni, narahat da deyil, sevinir ki, yəni, ümid eləyir ki, və halınız da çox yaxşı olsun, amma deyir, bizim də halımıza qalın. Mənim elə dərdim, elə narahatçılığım var ki, evdə ailəmə deyə bilmirəm ki, çün dərman pulu yox, onlar şərməndə olarlar, onlar məndən utanarlar. Acı çəkirəm, acınacaqlı, yəni günlər keçirirəm, dərd çəkirəm, əzab çəkirəm. Və İrandakı fəsadı aradan qaldırmaq üçün, ictimai fəsadı qaldırmaq üçün şərait yaradın bu insanlar, ucuzlaşdırın bu təhrimləri aradan qaldırın insanlar. Mənim kimi ailə qurmaq istəyir, ailə qura bilsin, bəlkə fəsadlar aradan qaldırılsın. Bu adamlar ki, qida, düzgün qida oluna bilmir, təğziyə oluna bilmir, bəlkə eləyə bilsin ki, düzgün qidalasın, düzgün təğziyə olunsun. Bunların hamısı bu xanımın bu məktubda işarə etdiyi məsələlərdir. Əlbəttə, çoxlu burada detallara toxunur, mən indi hər hamısına yəni, toxunmaq istəmirəm. Amma burada bu məsələnin ən mühüm nöqtəsi olan bundan ibarət idi ki, yəni Zərifə bir daha işarə eləyirdi ki, əl çəkin bu atom bombundan, bizə atom bombu lazım deyil. Yəni, mən bir İranlı deyir, mən bir İranlı ki, danışçıyam, mən istəmirəm bu atom bombunu. Qaldırın bu təhrimləri. Dünyaya bir dəfə gəlirəm. Anadan bir dəfə doğulmuşam. İnsan kimi yaşamaq istəyirəm. Adam kimi yaşamaq istəyirəm. Şad yaşamaq istəyirəm. Məni məcbur etməyin. Yəni, bu dövlət siyasəti nəticəsində bu cür fəlakətdə yaşayaq. Bu, təbii ki, bir nəfərin yazısıdır. Amma bu şamil hal bütün İrandakı gənclərədir. Ola bilər bir 15 dərsə çıxmaq şərti ilə ki, belə nazir uşaqlarıdır və yaxud o yüksək rütbəli pastar balalarıdır, ittilaat məmurlarının balalarıdır. Amma ümumi götürəndə İranda ağır bir dərddir, ağır bir durumdur. Yəni bu danışçı bu məktubu orada yazıb Cavad Zərifə. Və deyilənə görə Cavad Zərif məktubu alıb, öz Facebookunda da bunu yerləşdirib, qoyub. Oxuyub və qoyub, bilmirəm, komment yazıb, yazmayıb. Yəni üçün biz bilmirik onların, yəni, hər hansı bir Facebook əlaqələrimiz, filanlarımız da yoxdur. Heç mən heç vaxt da onun gedib Facebookuna da baxmamışam ki, o nə yazır, nə pozdur, nə deyir. Çünki Cavad Zərif də bir sistem adamıdır. Yəni, bunlar bu məsələləri bu qulaqdan alıb, o bu qulaqdan verərlər. Bunu mən ona görə demək istəyirəm ki, gözləməsinlər. İndi bir sıra İranda bilirsiniz, daxili qarşı durmalar var. Mən dünənləri İranın cümə namazındakı, yəni Tehrandakı cümə namazındakı Molla Xatəminin çıxışına qulaq asırdım və orada bir çox məsələlərə toxunub, o cümlədən ruhaninin ki, behişt vədəsi ilə bağlı, ruhani deyir ki, insanlara yəni behişt vədə etməyin, insanlar qoyun özləri öz behişt, öz yollarını seçsinlər və bu Xatəmilər ki, biri qumda, o biri Tehranda, bunlar da başlayıblar ki, biz zorla da olsa, yəni biz behişti, Beşdə göndərəcək insanları, bu bizim əlimizdədir. Bir növ, yəni ruhaniyə xitabən, ruhaniyə hücum ediblər. Və Cavad Zərifin də bu tipli yəni, çıxışları var ki, bu tipli yəni, məsələn, mən qarşı durmaları deyirəm ki, bunlara biz anlamayaq. Yəni, bunlar rejimi qurmaq üçün o biri tərəfdən tribundan o fişar gəlir, bu güya demokrasidən danışır. Digər tərəfdən sulgəralar başlayır bunların əleyhinə bir sıra məsələləri və cəmiyyəti məşğul edirlər. Cəmiyyət gözləyir, görək bunun axırı nə olur. Yəni, bunlar elə bir hoqqa çıxardırlar, elə bir hiliyə əl atıblar ki, cəmiyyət həmişə müntəzirdir. Necə biz özümüz də, yəni, maraqla izləyirik. Əgər biz burada maraqla izləyirik ki, görək, bu nə olacaq, bunların axırı, yəni bu dartışmalar, bu çəkişmələri təsəvvür eləyin ki, İranın daxilində olanlar da ki, daha bir həssasiyyətlə bu məsələləri Yəni, bunlar seyr edirlər. Amma əslində, bunların hamısı oyundur. Yəni, bu oyunlara uymaq lazımdır. Bunlar hökumətin ömrünü uzadırlar. Bunlar hakimiyyətdə qalmaq üçün bu işləri görürlər.
Çünki Ruhani öz, məsələn, həman Ruhani bu günləri deyir ki, qoyun insanlar internetdən istifadə eləsin, insanlara beşinin yolunu göstərməyin. Hətta bugün bu xatəmiyyət bir cavab verib və orada bildirir ki, din dövlətin əlində olmamalıdır. Xatəmiyyə deyir ki, siz təvahumat içindəsiz və dövlətlə dinin, yəni sekular bir çıxışdır əslində bu. Yəni, bunu demək istəyir. Dini verin, mütəxəssislər məşğul olsun və sadəcə dövlət də yardım eləsin, dini dövlətə qatmayın. Ruhaninin çıxışıdır, yəni inanılmaz bir çıxış. Amma Ruhaniyə bunları gerçəkdən, içdən deyir, yox. Ruhani bunları təhrimləri qaldırmaq üçün deyir. Ruhani bunları milləti məşğul eləmək üçün deyir. Çünki Ruhani bu sistemin içindən çıxıb. Ruhani bu sistemi qurub 35 ildir, yəni bunun üzərində. Bunlar çalışırlar bu sistemin üzərində. Özü bir zaman Əmniyyət Şurasının başında durub, rəhbəri olub. Yəni Ruhani ola bilərmi gələ deyər ki, sekular bir sistem İrana bu günləri lazımdır və yaxud Cavad Zərif də indi sadəcə əmmaməsi yoxdur. Yəni, bunların qarayaxa hər bir məmurları varsa, bunların sadəcə əbaqəbası yoxdur. Bunlar xətt eynidir. Bunlar eyni ideya, ideolojiya, yəni bunlar xidmət edirlər. Əgər belə olmasaydı, Xaməni orada oturub deyərdi ki, mən xoşbində öyləm bu danışıqlara, amma inanıram, amma bilirəm ki, yəni dövlət bu yöndə əziyyət çəkir, zəhmət çəkir və ona dəstək verirəm. Belə sözü deyərdim mi Xaməni? İmkansız. Və bu, onu göstərdi ki, yəni bu, əslində, həqiqətən də bunların, dedim, milləti içərdə başını qal eləmək üçün bu tipli, yəni hoqqalara və hilələrə əl atırlar ki, bunlara uymaq lazım deyil. Yəni, millət bunları gözləməsin. Əgər bunların davasını gözləyirsə, ki, necə nəticələnəcək, bu davaları gözləməsinlər. Dava yorğan üstündədir və yorğan da birdir. Onun üçün bu dövlət də bunlar da bütün o gəraları, teyifləri, nələri, hamısı eynidir və birdir. Başqa bir xəbər yayıldı. Keçən neçə gün bundan öncə ehtimal verirdilər ki, Xordadayının birində Sərtib İskəndəri Suriyədə ki, bir sərdardır, sipah sərleşkərdir. Həmin şəxs ki, görürsünüz, Suriyada həlak oldu, amma şübhə ilə bu məsələyə yanaşdılar. İran bunu təkzib etdi əvvəl. Nəhayət ki, bu təkzibi gizlədə bilmədi və çox sevindirici haldır ki, bu xəbər doğrudur və düzdür. Bir nəfər də, yəni cəlladların birindən əskildi. Amma nəyin bahasına? Tökülən qanların bahasına. Bunlar Suriyada qanlar tökürlər. Bu bir sərdar Sipahd, İsmail, bu əslində Sərtib İskəndər Əbdullah. Bundan öncə də İran keçən ay, yəni bunlar Məhəmməd Cəmalizadəyi Paqəl ə fərmandı Sipahlardan biridir. Ləşkəri Sarullah, yəni Ləşkərinin fərmandı ellərindən biridir ki, o da yəni cəhənnəmə vasil oldu. Ondan qabaq İsmail Heydəri ki, bilirsiniz, güya film çəkir adı ilə oradaydı, o da həmçinin. Və nəhayət ki, İskəndər Əbdullah da ki, Sərtibdir, şəkilini ki, gördünüz. İndi İran, üçün bilirsiniz ki, İran bu beynəlmiləl danışıqlarında bildirir ki, bizim Suriyada nizami qüvvələrimiz yoxdur. Bunu gizlədə bilmədi, bəraət qazandırmaq üçün dedilər ki, Hərəm-i Zeynəbdən müdafiə üçün oradaymış. Hərəbin Zeynəbin müdafiəçisi buna nə dəxli var? Sən kimsən gedib Suriyada başqa bir dövlətdə Hərəm-i Zeynəbdən müdafiə edəsən? Sən nəçisən? O ixtiyaratı kim verib? Millət tərəfindən nə zaman bu fikir, bu ixtiyarat sizə verilib? Ki, başqa bir dövlətə gedəsən, orada Hərəm-i Zeynəbi müdafiə edirsən deyə oradakı sünniləri qırasan. Siz bilirsiniz, Hələbdə nə qədər türklər var. Hələ bir şey, ayrı millətləri biz demirik. Hamısı insandır. Hamısı təbii ki, hamı məhkum edirik, yəni İranın bu cinayətini. Amma Hələbdə tökülən qanlar, o Hələbdə yaşayan o Azərbaycan türkləri.
ki, orada yaşayırlar və bunlar, bu pastarlar gedib orada nə qədər çox, əksəriyyəti də onların sünnüdürlər. Giriblər bunları, gedirlər orada, nə qədər onların qanını tökürlər. Və sonra da indi Xaməni ümmətçilikdən danışır. Güya ki, Şiyə sünni davasını qərb ölkələri salır, belə bir fikirlər də irəli sürür. Yəni, bunlar bu qədər cinayət törədirlər, bunlar bu İraqda. Və sonra da bunu gizlətmək istəyirlər. Çalışırlar ki, yox, bizim heç bir nirumuz yoxdur. Həmin bu ruhani ki, Cumhurbaşqanı bugün iddiayı demokrasiyalar, sekular sistemdən danışır filan bəhmən. Həmin bu adama biz göstərdik, yadınızda olsa, hakimiyyətə gələr, gəlməz. Amerikanın, səhv etmirəmsə, NBC kanalı idi, getdi orada. O qadın dəfələrlə bundan sual elədi, soruşdu ki, Suriyada nizami, yəni hərbi hüzurunuz var ya yox, qüvvələriniz var ya yox. 3 dəfə, 4 dəfə onu qəbul eləmədi. Yox da demədi, amma dolayısıyla tamam başqa məsələyə keçdi. Demək istəmədi ki, var. Bu həmin ruhanidir. Yəni, o millətin parasını, o millətin pulunu, onlar pul alır, onların ailələri milyonlar pul alır. İndi bu günlər bu getdi, orada cəhənnəmə vasil oldu. Bunun ailəsinə bilirsiniz, o dövlət, həmin o fərmanı dəhmad deyil, imam, orada yığılan pullar ki, millətin puludur. Nə qədər pul, para onların ailəsinə verəcəklər və bugün orada vuruşanlar üçün nə qədər pul, para verirlər, nə qədər əfğanlar ora göndəriblər, ailələrinə pul verirlər, özlərinə pul, para verirlər. Və bu tərəfdən də o danışçı orada yazır ki, yazıq qalıb orada deyir ki, mən nə evlənə bilirəm, nə oxuya bilirəm, nə də ki, dərdim var, dərmanını tapa bilirəm, pulum var, həkimə gedəm. Budur məmləkətin durumu. Budur İranın vəziyyəti. Mən Xaməneyinin bir çıxışını qoymaq istərdim. Sonra onun çıxışından sonra bir qədər yəni, bilgilər sizə vermək istəyəcəm. Bilirsiniz ki, Xaməney son çıxışlarının birində dünyanı iki yerə bölür. Bir tərəfdə vəhşətnak, əxlaqsız dırnaq arası adam yiyənlər, canilər qərb ölkəsini göstərir, o biri tərəfdə Cumhur İslamini. Tamam əgər əxlaqlı, rüşvətdən kənar, xəyir, nə bilim, bəşəriyyətə xidmət eləyən, sülh gətirən bir sistem kimi bunu göstərmək istəyir. Öz dilindən bunlara qulaq asan, sonra söhbətimiz olacaq. Buyurun. امروز شما نگاه کنید به نام اسلام در یک نقطه‌ای با انسان‌های بیگناه رفتار ظالمانه می‌کنند در یک نقطه‌ای به خاطر اسلام مسلمانان را قتل عام می‌کنند در آفریقا در یک مرکزی در یک کشوری کسی به خاطر مسلمان بودن مورد قتل و تجاوز و ظلم قرار میگیرد در نقطه دیگری کسانی به نام اسلام دخترهای مردم رو میدزدند و فرار میکنند این به خاطر این است که پیام اسلام برای مسلمانان جا نیفتاده است ما مسلمانها باید قرآن را اسلام را درست بفهمیم تعالیم پیامبر اسلام را با میزان عقل و خرد خودمون با راهنمایی اندیشه بشری و اسلامی و اعماق این پیام ها برسیم وقتی از پیام اسلام غفلت کردیم که فرمود قرآن کریم و قال الرسول یا رب ان قوم اتخذوا هذا القرآن مهجورا وقتی قرآن رو مهجور کردیم به مفاهیم قرآن نگاه درست نکردیم مجموعه مفاهیم قرآنی را که یک منظومه کامل برای زندگی انسان است درست ندیدیم
اون وقت لغزش پیدا میکنیم، نیروی خرد ما هم نمیتواند فهم درستی از مفاهیم قرآنی پیدا کند. امروز در دنیا دشمنانی به صورت علنی با اسلام مقابله میکنند. مقابله اونها در درجه اول با ایجاد اختلاف است. عمیق‌ترین اختلاف‌ها و خطرناک‌ترین اختلاف‌ها اختلاف‌های عقیدتی و ایمانی است. تحریکات ایمانی و عقیدتی برای به جان هم انداختن مسلمانان امروز در دنیا به وسیله دست‌های استکباری انجام می‌گیرد. عده‌ای رو تکفیر می‌کنند، عده‌ای علیه عده‌ای دیگری شمشیر می‌کشند. برادران به جای همکاری با یکدیگر و گذاشتن دست در دست یکدیگر، دست در دست دشمنان می‌گذارند، علیه برادران جنگ شیعه و سنی به راه می‌اندازند، تحریکات قومی و طائفی رو لحظه به لحظه افزایش میدن و دست‌هایی که این کار رو می‌کنن دست‌های شناخته شده‌ای هستند. اگر نیروی خرد، چراغ اندیشه و آگاهی که قرآن ما رو به اون امر کرده است به کار بیفتد، خب دست دشمن رو میبینیم، انگیزه دشمن رو میفهمیم. امروز در دنیای اسلام دستگاه‌های استکباری برای اینکه به هدف‌های استکباری خودشون برسن، برای اینکه مشکلات خودشون رو پوشیده و مخفی نگه دارن، در میان مسلمانان اختلاف ایجاد میکنن، شیعه هراسی به وجود میارن، ایران هراسی به وجود میارن، برای اینکه رژیم غاصب صهیونیستی رو محفوظ نگه دارن، برای اینکه تضادهایی که سیاست‌های استکباری رو در این منطقه به شکست کشنده است، این تضادها رو به نحوی حل کنند. راهش رو این می‌بینند که بین مسلمان‌ها اختلاف بیندازند. و این رو باید دید، این رو باید فهمید. انتظار از زبدگان اینه، انتظار از نخبگان اینه. اونچه که دستگاه‌های سیاسی غرب امروز ترویج می‌کنند همون جاهلیتی است که بعثت پیغمبر برای زدودن اون از محیط زندگی بشر به وجود آمد. نشانه‌های همون جاهلیت امروز در دنیا در این تمدن رائج فاسد غربی مشاهده میشه. همون بی‌عدالتی، همون تبعیض، همون نادیده گرفتن کرامت انسان، همون عمده کردن مسائل جنسی و نیازهای جنسی. قرآن کریم خطاب به همسران مکرم پیغمبر می‌فرماید: و قرن فی بیوتکن ولا تبرجن تبرج الجاهلیت الاولا. یکی از نشانه های جاهلیت اولا تبرج زنانه است. امروز تمدن غربی یکی از عمده ترین مظاهرش همین تبرج است. این همون جاهلیته، منتها جاهلیتی که خود رو توانسته است با سلاح تبلیغات مدرن مجهز بکند، حقایق رو از چشم مردم بپوشاند. اینا رو باید ما مسلمان ها بفهمیم، اینا رو باید بدانیم. دنیای اسلام امروز احتیاج دارد به روی آوردن به اندیشه، روی آوردن به فکر، عادت کردن به اندیشیدن، مسائل رو درست فهمیدن، درست تحلیل کردن. دنیای اسلام امروز احتیاج دارد به شناختن حقیقی جبهه دشمن امت اسلامی. دشمنانمون رو بشناسیم، دوستانمون رو بشناسیم. گاهی دیده شده است که مجموعه ای از ما مسلمان ها با دشمنان خودمان همدست شدیم برای زدن دوستان خود، برای زدن برادران خود. خب این به ما لطمه میزنه، این امت اسلامی رو دچار آشفتگی میکنه، دچار ضعف میکنه. این ناشی از نداشتن بصیرت است. امروز دنیای اسلام به این بصیرت احتیاج دارد، به این تدبر و اندیشه احتیاج دارد، به اثاره دفاعن عقول احتیاج دارد. یطیر لهم دفاعن العقول. نیاز مهم دیگر دنیای اسلام اتحاد است. باید از اختلافات جزئی، اختلافات سلیقه‌ای، اختلافات عقیدتی عبور کرد، امت واحده تشکیل داد. ان هذه امتكم امه واحده،
و انا ربکم فعبدون. خدای متعال اینجور میفرماید اعتقاد به قرآن، اعتقاد به پیامبر، اعتقاد به خدای واحد، اعتقاد به کعبه واحد و قبله واحد در مقابل داشتن جبهه واحد دشمن، اینا کافی نیست برای اتحاد دنیای اسلام؟ چرا عده ای نمیفهمند؟ چرا عده ای این حقایق روشن رو درک نمی کنند؟ هدف آمریکا و جبهه غربی ها از ایران هراسی و شیعه هراسی چیست؟ چرا این رو فکر نمی کنند؟ رژیم صهیونیستی غاصب که امروز بزرگترین بلیه دنیای اسلام وجود این رژیم است، باید بتوانه با آسودگی زندگی کنه، بر مشکلات خودش فائق بیاد، بر عوامل نابود کننده‌ای که به حمد الله در ارکان اون رژیم غاصب وجود دارد فائق بیاد. این نمیشه مگر اینکه سر مسلمان‌ها رو بند کنن، بین اونها اختلاف بیاندازن، مسائل کوچک رو برای اونها بزرگ کنن. به نظر ما بیداری اسلامی به وجود آمده است، سعی شد از سوی دشمنان اسلام که این بیداری رو سرکوب کنند و یه جاهایی هم سرکوب کردند، اما بیداری اسلامی سرکوب شدنی نیست. پرچم اعتزاز به اسلام بلند شده است، برافراشته شده است. احساس هویت اسلامی امروز در مسلمانان در هر نقطه عالم نیرومند شده است و نیرومند خواهد شد. ملت ایران در این زمینه مسئولیت‌های بزرگی داشته است، انجام داده است، بعد از این هم انجام خواهد داد. ملت ایران با اعتقاد به قرآن، با اعتقاد به پیام بعثت، با اتحاد درونی در میان خود، با احساس دلیری در مقابل دشمن و نترسیدن از دشمن، با احساس امید به وعده الهی به نصرت که فرمود ان تنصر الله ينصركم و يثبت اقدامكم، وعده صریح الهی است، با این ذخیره های ارزشمند امت اسلامی به پیش می رود و الحمدلله ما یکی پس از دیگری سنگرهایی را که برای ادامه مبارزه با ظلم و جهل و بی‌عدالتی لازم است این سنگرها را داشته باشیم، یکی یکی این سنگرها را انشاءالله فتح میکنیم، پیش میریم. الله از توفیق الهی و کمک الهی برخوردار بوده است ملت ایران. قدم به قدم پیش رفتیم، مشکلات رو یکی پس از دیگری پشت سر گذاشتیم و پشت سر خواهیم گذاشت. به فضل و حول و قوه الهی دولت‌ها، مسئولین با احساس مسئولیت در عرصه‌های گوناگون مشغول کارن. امروز به حمد الله دولت ما تازه نفس، آماده به کار، با احساس اعتزاز به اسلام و مسلمان بودن، احساس میکنن به خاطر ایمان به خدا دارای عزتن، که همین هم هست، مشغول کارن، تلاش میکنن. چالش وجود دارد، مشکلات وجود دارد، بر سر راه زندگی این مشکلات هست. زندگی اگر بخواهد عزتمندانه باشد، انسانهای دارای خرد و تدبیر مشکلات رو به خاطر رسیدن به عزت و شرف انسانی، به کرامت انسانی و تقرب الله تحمل میکنن. انسانهایی که بیخردن، همین مشکلات در زندگی اونها هست، اونها رو تحمل میکنن با ذلت، با ذلت. و تقدو من دون الله اولیا، به جای اینکه ولایت الهی رو قبول کنند، ولایت شیاطین رو قبول میکنند. و اتخذوا من دون الله آلهة لیکونوا لهم عزا کلا سیکفرون بعبادتهم و یکونون علیهم ضدا. فرمولی که انسانهای بیخرد در دنیا انتخاب میکنند، دستگاه های بیخرد، انسانهای غافل اتخاذ میکنند، اینجور در قرآن کریم این فرمول رسوا شده است. به جای اینکه به خدا پناه ببرند، به جای اینکه ولایت الهی را قبول بکنند، به جای اینکه به هدایت الهی چنگ بزنند، به ولایت شیاطین، ولایت دشمنان اسلام و دشمنان بشریت متمسک میشن، برای اینکه برای خودشون عزت درست کنند و این عزت به دست اونها نمیاد. اون عبادت شوندگان نابکار هم از اونها سپاسگزاری نخواهند کرد. کلا سیکفرون به عبادتهم و یکونون علیهم ضد. این
بیان قرآن بیان روشنی است، باید از این بیان درس گرفت، باید راه رو درست شناخت. خط هدایت قرآنی انسانها رو به سعادت میرسانه، بایستی از خدای متعال کمک خواست. الحمدلله نظام جمهوری اسلامی از آغاز تا امروز در مواجهه با دشمنان به این وعده الهی مستظهر بوده است، اعتماد کرده است به قول الهی و وعده الهی. ما اعتماد کردیم، حسن ظن نشان دادیم، سوء ظن به وعده الهی نشان ندادیم مثل بی ایمانان و کفار. لذا پیروز شدیم، در انقلاب پیروز شدیم، در دفاع مقدس پیروز شدیم، در مبارزات گوناگون اقتصادی و سیاسی و اجتماعی و بین المللی و الحمدلله تا امروز پیروز شدیم. بعد از این هم همین خواهد بود. این راه ملت ایرانه. رحمت خدا بر امام بزرگوار که این راه رو به روی ما گشود، رحمت خدا بر شهیدان بزرگوار که در این راه جان خودشون رو فدا کردن. بله، قصه بر ara alacağıq, əzizən vətənlər. Aradan sonra biz bu vaxta bir qədər söhbətimiz olacaq. Buyurun, bərabər ara alaq.